Hörmətli tele internet tamaşaçıları, sizinlə növbəti görüşümüz üçün məmnunluğumuzu bildiririk. Bu görüşdə biz sizlərlə görüşəcəyimiz olan və hamımızın tanıdığımız dünya şöhrətli Rəşid Beyputov haqqında olacaqdır. Rəşid Beyputov bildiyiniz kimi Gürcüstanda Tiflis şəhərində anadan olmuşdu. Rəşid Beyputov Azərbaycan mədəniyyətinə, Azərbaycan səhnəsinə böyük töhfələr vermişdi. Rəşid Beyputovun səsi dünyanın bütün nöqtələrində səslənmişdi. Rəşid Beyputov əvəzsiz xidmətlərlə yanaşı, o böyük səhnə ustası olmuşdu. O nəinki bir oxuyar, nəğməkar bir tanınmış şəxs kimi, eyni zamanda kino sənətimizdə onun apardığı, onun oynadığı rollar Azərbaycan kinosunun tarixində silinməz izlər buraxmışdır. Mərhum nəğməkar Rəşid Beyputovun yubileyi, anadan olmasının 100 illiyi arxada qaldı. Dekabrın 14-də Rəşid Beyputovun 100 illi tamam oldu. Böyük tanınmış insan, böyük nəğməkar, böyük səhnə ustası və Azərbaycan xalqının mədəniyyətinə, səhnəsinə böyük töhfələr vermiş şəxsin yubileylə əlaqədar olaraq Gürcüstanda, Tiflis şəhərində heç bir tədbirin keçirilməyi ürək ağrıcı bir haldır. Təkcə Rəşid Beyputov kimi şəxslər bizim Gürcüstanda, Tiflis şəhərində anadan olmayıb, sizin tanıdığınız və adını sadalayacağın insanlar, tanımış şəxslər də Gürcüstanda, Tiflisdə anadan olubdur. Həmin şəxslərdən biz dövlət xadimi Əlmədən bəy Topçubaşov, ictimai xadim Nəğman Nəğmanov, general Axund Yusuf Talbizadə, sevimli ədib Abdullah Şaiq, xalq artistləri Mustafa Mərdanov, Əli Qurbanov, Möhsün Sənani, İbrahim İsfahanlı, Mayestri Niyazi, akademiklər İsmail Hüseynov, Ələkbər Quliyev, Maksud Əliyev, akademiyanın müxbiri üzvü İsa Kərimov, əmək qəhrəmanı məşhur neftçi Akif Cəfərov, professorlar Teymurad Cəfərli, Zemfirə Verdiyeva, Dilarə Əliyeva, Elçi Məmmədov, ictimai xadim Həsən Həsənov və başqaları mərhum Rəşid Beyputov kimi Gürcüstanda doğulub, Tiflis şəhərində olub və onlar ilk gözünü açdığı vətən Gürcüstan olubdur. Sonradan onlar bizim mənəvi vətənimiz, böyük Azərbaycanımızda fəaliyyət göstərmişlər, dünyanın başqa yerlərində fəaliyyət göstərmişlər. Onlar öz keçdiyi həyat yollarında xalqımızın müxtəlif sahələrində əvəzsiz xidmətləri olmuşdur. Bu günləri 100 ili tamam olan tanımış səhnə ustası nəğməkar Rəşid Beyputov haqqında Gürcüstanda doğulduğu şəhərdə onun adının anılmamağı, 100 illiyinə əlaqədar olaraq heç bir tədbirin keçirilməməyi bağışlanmaz hal kimi qəbul olunur. Çox qəribə bir işdir ki, bu haqda Gürcüstanda heç bir təşkilat söhbət Azərbaycan bölməsindən gedir, Azərbaycanların yaşadığı kompakt bölgələrdən gedir, Tiflis şəhərində yaşayan Azərbaycanlardan gedir və yaxud da Tiflisdə olan Azərbaycan səfirliyi tərəfindən bu məsələyə qoşulmağından gedir. Belə bir tanınmış şəxsin Gürcüstanda ali, heç olmasa bir keçdiyi həyat yolundan, onun çəkdiyi zəhmətlə bağlı balaca da olsa bir tədbirin keçirilməyi xatırlatdığım kimi insan ürəyini ağrıdır. Mən sadaladığım tanımış şəxslərin adını niyə çəkdim? Çünki həmin şəxslər də Rəşid Beyputov kimi bizim vətənimizdə, Gürcüstanda dünya göz açıbdır və dünyanın istənilən nöqtələrində olublar, çalışıblar, mənəvi vətənimiz Azərbaycanda ömürlərinin həyatını sona çatdırıblar. Əgər biz bu günləri Rəşid Beyputova qiymət vermiriksə, biz Rəşid Beyputov haqqında gənc nəsilə laf adicə heç olmazsa, ən azından onun yubileyinlə bağlı olaraq Azərbaycan dili mətəflərdə heç olmazsa bir saatlıq uşaqlarla bərabər bir açıq tədbir keçirib
pedagoji müəllim kollektivləri o insanlarla bağlı bir söhbət edə bilərdi. Əfsuslar olsun ki, apardığımız araşdırma nəticəsində məlum oldu ki, nəinki məktəblərimizdə, hətta az çox bir qədər tanınan öz dairəsində istər Mağnolu Mədəniyyət Mərkəzi, istər Tiflis şəhərində olan deməli Axundov adına ev muzeyində, deməli ev muzeyində Rəşid Beybutov haqqında kiçik bir tədbirin keçirilməsi tam yaddan çıxdı. Bu isə biz azərbaycanlılar üçün bağışlanmaz haldır. Əgər biz ömür həyatını milli sənətimizə, milli mədəniyyətimizə, milli musiqimizə bağışlamış bir insanın bu günlə biz xatırlaya bilmiriksə, sadaladığım tanımış Gürcüstanda göz açmış bu insanların haqqında da biz onların yübileyinlərin gələcəkdə keçirməyi də belə xatırlaya bilməyəcəyik. Bu isə bizim Gürcüstanda yaşayan azərbaycanlılar üçün mən belə də hesab edərdim ki, bağışlanmaz bir haldır. Bu hansı səbəbdən, niyə, nə üçün bu tədbir heç olmasa ən azından bir kiçik görüşlər keçirilmədi və yad edilmədi. Ona görə də bu günləri araşdıranda məlum olur ki, bu keçirilməyin yeganə bir səbəbi bu cür sənət adamlarının adını anılmamağı, onların yübileyinin keçirilməyinin bir ucu gəlib yenə bizim Tiflis şəhərində olan milli teatrımıza çıxır. Əgər bizim milli teatrımız öz səviyyəsində bu günlər fəaliyyəti olsaydı, milli teatrımızın fəaliyyəti ictimaiyyətə bəlli olsaydı, belə tanınmış səhnə ustamızın, onun əməyinin qiymətləndirilməsi, onun andının anılması, yübileyinin keçirilməsi məhz deməli, həmin teatrda həyata keçirilə bilərdi. Deməli, burdan aydın olur ki, milli teatrımızın bugünkü bərbad vəziyyəti belə səhnə ustalarının, səhnədə tanınmış nəğməkar tanınmış insanlarımızın yübileylərinin keçirilməsində böyük rol oynayır. Bu günləri biz Rəşid Beybutov haqqında çox söhbət edə bilərik. Rəşid Beybutovun keçdi həyat yolu hər bir az çox məlumatı olan azərbaycanlıya məlumdur ki, Rəşid Beybutov necə də keçdi həyat yolunda bizim milli mədəniyyətimizin genişlənməsinə, dünya şöhrəti qazanmasına, kino mədəniyyətimizin inkişafına və səhnə incəsənətimizin səhnəsinin inkişafına səbəb olmuşdur. Əfsuslar olsun ki, bu günləri biz Rəşid Beybutovu qiymətləndirə bilmədik və bu Gürcüstan azərbaycanlılar üçün mən belə hesab edirəm ki, bağışlanmaz bir haldır ki, biz sadəcə olaraq onu anmadıq. Bunu görən digər başqa millətin nümayəndələri də bizə çox qibtə ilə baxırlar. Yaxşı mənada yox, pis mənada qibtə ilə baxırlar. Laqeyd baxırlar. Yaxşı olmazdım ki, biz Rəşid Beybutovun yübileyini biz az da olsa hər hansı bir tədbirlə keçirirdik və başqa millətlərin o sahə üzrə tanımış insanlarını da çağırıb iştirak edirdilər. Və onlar da bilirdilər ki, heç olmasa biz özümüzün milli qürurlu, böyük vətənpərvər, böyük səhnə ustasının yübileyinin keçirilməsində onları da dəvət etmişik, onların da nəzərində, onların da şüurində bu haqda az çox bir fikir qalıyır ki, bu xalq özünün keçmişinə, özünü tanımış insanlarına, özlərinin qiymətini verə bilirlər. Amma əfsuslar olsun ki, biz bu günləri adicə bir formada belə, sadəcə olaraq bir görüş təşkil eləyib, yığıncaq təşkil eləyib, o sahədə qabiliyyəti olan, o sahədə çalışan insanları dəvət eləyib, bir tədbir keçirib, digər millətlərin də o sahə üzrə tanımış adamlarını dəvət eləyib, bir tədbir keçirmədik. Amma elə məsələlər var ki, Bakıda heç bir lazım deyil elə bir tədbirlərin keçirilməyinə, həmin tədbirlərə müəyyən yerlərdən telefonlarla zəng olunur, müəyyən yerlərdən sifariş olunur və qondarma da olsa yübileyini keçirilir, onu anılır və yaxud da onu ünvanlaşdırılır. Amma belə bir şəxsin, belə bir şəxsiyyətin, belə bir tanımış insanın yübileyini keçirməmək ən azından utancaq haldır. Şəxsən bu, biz Gürcüstan azərbaycanlıları üçün bir utancaq haldır ki, biz bu günləri sadəcə olaraq biz bunu həyata keçirə bilmədik. Ən azından heç olmasa biz bunu məktəblərimizdə keçirə bilərdik. Məktəblərimizdə bir saat fasilə elan eləyib, şagirdlərə, müəllim kollektivləri, o sahə üzrə az çox qabiliyyəti olan və tanınmış nəğməkarımızın keçdiyi həyat yolundan, onun töhvəsindən, onun Azərbaycan xalqına verdiyi
töhfələrdən danışmaq olardı. Halbuki bu tam mənada unuduldu. Bu sanki bu unudulma bizim özümüzün də gələcək nəsrlərdə bir daha baş verəcək belə halların unudulmasının əsas zəruri bünövrəsini qoyur. Buradan belə nəticə çıxır ki, əgər biz bu günləri tanış belə bir şəxsin, nəğməkar səhnə ustasının yubileyini keçirmək bizim yadımızdan çıxırsa, biz ona laqeyd yanaşırıqsa, biz ona qulaq ardına veririksə onun yubileyini və xatırlamırıqsa, gələcəkdə bizi bir millət kimi Gürcüstanda az sayılı xalq kimi biz taleyimiz çox acınacaqlı bir hala gedib çıxır. Bunun hamısının səbəbi bizə şeydən ortaya çıxır ki, nə üçün biz özümüzün keçmişimiz, dahilərimiz, tanımış insanlarımızın bu günlə bizim qabiliyyətimiz çatmır ki, onları yad etmək, onların yubileyini keçirmək, onların haqqında gələcək nəsillə məlumat vermək, başqa millətlərin nümayəndələrini çağırıb, onların iştirakinlə bizim millətin kim olduğunu ortaya qoyub onları aşılamırıq. Bax, bu çox bir utancaq haldır. Niyə bizim buna qabiliyyətimiz çatmır? Bəlkə də qabiliyyətimiz çox güclü çatır və hansı səbəbdir ki, biz bu qabiliyyəti hər tərəfdən sıxışdırmışdıq və hər tərəfdən bunu müəyyən bir məhdud bir vəziyyətə salmışdıq və biz bu belə bir yubileyin keçirilməsinə biz laqeyd yanaşdıq. Birbaşa laqeyd yanaşdıq. Mən arzu edirəm bütün Gürcüstan Azərbaycanlıları, Gürcüstanda yaşayan Türk kökənli, Türk mənşəli Azərbaycanlılar, bizim çox gözəl dünya şöhrətli millətimizin ünvanını dünya millətləri içərisində tanıdan bu kimi Rəşid Behbudov kimi insanlarımız çoxdur. Həmin insanların gələcəkdə yubileyini keçirmək heç olmasa ən azından yadından çıxartmayın. Ən azından yaddan çıxartmayın. Bu çox vacib məsələdir. Bizim burada bir millət kimi, asali bir xalq kimi yaşamağımızın zərurluyu üçün bax bu məsələlər mədəniyyət sahəsində, gələcək sahələrdə çox vacibdir. Sağ olun, növbəti görüşə qədər.